Azərbaycan öz müstəqilliyini əldə etdikdən sonra e, İran e, bir axıd eladı bura və e, istəyir e, burdan olan gənclərin İran'da dini təhsil adı altında ora aparılıb orada e, öz tərəflərinə çağılması, bununla bağlı çoxlu sayda faktlar var və mətbuatda da gedib sadalanmaq ehtiyacı yoxdur. İran 30 ildir Azərbaycanda cəssus şəbəkəsi formalaşdırır. Azərbaycan öz müstəqilliyini əldə etdikdən sonra onlar ölkəmizə axın etdi. Bu fikirləri kanalın müsahibəsi zamanı Halitolo Krəşad Bayramov söyləyib. Gənclərimizi dini təhsil adı altında İran'a aparıb, öz tərəflərinə çəkmələri barədə kifayət qədər faktlar var. O insanlara şərait yaradan İranın Azərbaycandakı səfirliyidir, deyə o bildirir. İranın Azərbaycanda cəhaz şəbəkəsi formalaşdırılması dünənin sıradan bir məsələsi deyil. İran 30 ildir ki, Azərbaycanda bu fəaliyyətlə məşğuldur. Yəni Azərbaycan öz müstəqilliyini əldə etdikdən sonra İran bir axd eladı bura və istəyir burdan olan gənclərin İran'da dini təhsil adı altında ora aparılıb orada öz tərəflərinə çəkilməsi bununla bağlı çoxlu sayda faktlar var mətbuatda da gedib sadalanmaya ehtiyac yoxdur. İstəyir e, burda e, İran mədəniyyət e, evi yaratmışdı, səhv eləmirəmsə, Ocaq Necatın başçılığı ilə onun burada e, gördüyü fəaliyyət, İranın ayrı-ayrı din xadimlərinin Azərbaycan məscidlərində mövzular oxuyaraq və saray ilə insanları öz tərəfinə çəkməkləri, e, Azərbaycanda İşsizlikdən, əhalinin güzarancının aşağı olması ilə istifadə edərək narkotik daşınmasında şəxslərdən istifadə edib, sonra da onu çəkib həmin şəxsləri şantaj edib, casus kimi fəaliyyət göstərməyə məcbur edilməsi ilə bağlı çoxlu sayda faktlar var. Və bu günləri bu fəaliyyəti burada həyata keçirən istəyir İranın ayrı-ayrı qurumları olsun, istəyir Sepah olsun, istəyir İran mədəniyyət mərkəzi adı altında fəaliyyət göstərən qurumlar olsun. Buların hamısının bağlılığı təbii ki burdakı İran səfirliyi ilə. Yəni bu adamların gündəlik təmasda olduqları yer, bu adamlara şərait yaradan, bu adamlara imkanlara açan təbii ki İran, İranın Azərbaycandakı səfirliyi olub, onun əməkdaşları olub, onun rəhbərliyi olub. Orda fəaliyyət göstərən ayrı-ayrı E, sefa strukturlarının nümayəndələri olub və bu baxımdan da yəni Azərbaycan tərəfi boş yerə e, sadəcə elə e, havadan götürüb o 4 nəfəri Azərbaycandan persona non grata elan eləmədi ki. O adamların konkret burdakı fəaliyyəti araşdırıldı. O adamların baxın nə qədər şəxslər tutulub, artıq casus şubecəsinə vəhikaslar tutulub. Hər zaman biz İranın Azərbaycan üçün çox böyük təhlükə olduğunu hətta Ermənistanın da böyük təhlükə olduğunu dəfələrlə bunu nəzriyə ilə mətbəata da demişik, bəyanatlarımızda da öz əksini tapıb bu. Yəni bilirsiniz, biz e, bunların başını balaca çəzmədik. Biz göstərdik bunlar böyüdü, bunlar daha da inkişaf elədi, bunlar şaxəlləndi ki, bu olduqca səhv idi.